Bilirsiniz də, onlar adlar tək işlər görərdi. Bir-iki gün gedib mənzil açdılar. Yanlarında olan azuqə ki var, şər saxlayır, xeyir yeyib içirdi. O əkir, bədbəx. Bu isə buğda biçirdi. Gedirdi cavanlar yanaşı belə. Birdən yetişdilər isti bir çölə. Bu çöl təndir kimi bir odlu yerdi. Dəmiri yumuşaldıb mum eyləyərdi. Ölkəyə quraqlıq atmış əlini, döndərmiş səmuma şimal yelini. Şər yaxşı bilirdi yol uzaqdır. Susuz xarabadı, xeyli quraqdır. Xəlvəti məşşinə su doldurub şər, dür kimi gizlədi vermədən xəbər. Xeyir, yəqin yolda su var deyirdi. Hər tərəf susuzdur, o yazıq bilmirdi. Beləcə, bürküdə xeyli getdilər. Yorulub, özlərini həlak etdilər. 7 gün getdilər qızğın çöl boyu, qurtardı, bitdi zavallı xeyrin suyu. Sudan yoldaşına vermədi xəbər, bir kəlmə dinmədi, danışmadı şər. Xeyir bəd köfərdən oldu xəbərdar. Gördü ki, şərin məşkinin içində su var. Ara bir xəlvəti öz yoldaşından, reyhan şarabı tək suyu başından içirdi şər. Susuz yanıb da ancaq xeyir dinmirdi, tikmişdi dodaq. O susuz sunun görüb işini, sordu yol boyunca qəmdən dişini. Nəhayət, ciyəri qurudu, yandı. İndi kibriləri gözü qapandı. Gün orta çatanda pozuldu halı, susundan yanmaz mı dağlar maralı? Yanında od rəngli cüt ləli vardı. Suyu daşda idi. Sanma axardı, damırdı gizlicə onlardan su çox, damırdı göz üçün, qulaq üçün yox. Açdı sulu ləli, göstərib şərə, qoydu qabağına əlbə əl yerə. Dedi ki, yanğından ölürəm ay şər, kömək elə. Söndür ateşimi, yandım, rəhm elə. Bir içim saf su ver, imdadıma çat, ya mərdlik ucundan bağışla, ya sat. Bu qoşa gövhəri öz suyuna sal, su ver gövhərimin bir qeydinə qal. Tanrı qəzəbinə gəlmiş zalım şər, gördü adı kimi yaramaz işlər. Bu daşdan dedi ki, yonma gəl bulaq, mümkünmü dünyada məni tovlamaq? Şər, viranədə gövhəri verirsən mənə, ki abad şəhərdə alasan yenə, belə kələklərə heç uyarmı şər? Uymaz. Mən ki, hiləgərəm, divdən hiləgər. Nə zaman axtarsam, əgər mən çara, gəlməz hilələrim sənin bil kara. Yaxamdan əl götür, hilədən əl çək. 100 min işləmişəm mən belə kələk. Qoymaram başıma çəkəsən suyu, abrımı tökəsən bir şəhər boyu. Mən necə gizlincə, alın gövfəri şəhərə çatınca alasan geri? İstəyirəm belə bir gövhər ki səndən, ala bilməyəsən geriyə məndən. Xeyir dedi. Ay şər qardaş, söylə görək, o nədir elə? Şər dedi, o gövhər ikicə gözündür. Bu ondan, o bundan daha əzizdir. Bu sudan içməyin heç mümkün deyil. Xeyir söylədi, qorxmuyursan mı sən? Qorxmuyursan mı ki, od alıb yerinə boş su verirsən? Tutaq ki, bu çeşmən oldu güvara, göz çıxarmaq səni yetirməzmi vara? Qalarsan gözümə həsrət, əgər mən istəyirəm elə bir gövhəri ki səndən ala bilməyəsən geriyə məndən. Beləcə, şər xeyrə bir qram da olsun su vermədi. Onlar yol boyu getdikcə şər öz suyundan, məşkinin içindən götürüb, yavaşca içməyə başladı. Xeyir isə yazıq susundan o xarabada qaldı.
vesaire. Kids did that. Yeah. Listen to this.
İndi isə sözü Hədəf Sitəm Liseyinin qurucu direktoru, filologiya üzrə fəlsəfə doktoru Şəmil Sadığa veririk. Alqışlarınızla səhnəyə dəvət edirik. Səsimiz eşidilir, belə. Hörmətli qonaqlar, hörmətli valideynlər, hörmətli müəllimlərimiz, sizi salamlayıram bir daha. Xoş gördük. Ümid edirəm, bizim məktəbin ilk məzun törənidir. Düzdür, ilk məzunlarımız keçən il bitiriblər, amma bu il ilk məzun törənidir. Və şagird, müəllim, direktorlarının birgə hazırladığı bu səhnəcikdən feziyab olduz. Uzun zamandır teatr, film, səhnə, tamaşadan uzaq qalmışdınız. Həm də istədiyi bir balaca könlünüzü xoş eləmiş olaq. Xoş gəlmişsiniz deyirəm, təşəkkür edirəm, dəvətimizi qəbul eləmişsiniz. Bildiyiniz kimi Hədəf Sistem Liseyi, Hədəf Şirkətlər Qrupunun bünyəsində olan bir şirkətdir. Və bütün arzusu istəyi milli mənəvi dəyərlərə xidmət edən, milli mənəvi dəyərlərə söykənən, Azərbaycan gəncinin yetişdirməsinə söykənən, hədəfləyən bir şirkətdir. Və bütün simvollar, bütün məqsəd, hədəf bir yerə gedir. Azərbaycan, azərbaycançılıq və böyük bəşəri insan yetişdirmək arzusundayıq. Mən də sevincliyəm. Çünki ilk məzun tədbirimizdir. Cəmi 11 nəfər şagirdimiz var bu il məzun olacaq. 11 nəfərdən 6 nəfəri 200 bal üstündə bal toplayıb. Əslində 12 nəfər olmalı idi. Yəqin ki, o siyahda əlvida lisey sözündəki iyinin olmamasını diqqətinizə çatdı. O isə bizim İsa'mız idi. Ağırdır. Hər birimiz üçün həm ailəsi, həm onun sinif yoldaşları,
həm də məktəb müəllimləri üçün. Belə bir tədbiri eləyəkmi, eləməyəkmi çox düşündük. Amma nə eləyək ki, həyat bizə dərs verir, həyat bizi bəzən çətinliklərə salır. Və biz də insan olaraq belə yapılandırılmışıq ki, bu acılara dözmək və sinə gəlmək, mübarizə aparmaq. Bu baxımdan həmd elə İsa'nın ruhunu şad eləmək adına bu tədbirin keçirilməsini önəmli hesab elədik. Mən əziz dostum İlham müəllimə, onun ailəsinə başda olmaqla baş sağlığı verirəm. Ki, anlayışla qarşıladılar və bugün də burada iştirak edirlər. Və ümid eləyirəm, gəncliyimiz, ümumiyyətlə gələcəyimiz millətimiz üçün faydalı olacaq. İstər əxlaq, istər tərbiyə, istər elm, istər bacarıq, istər savad, istər mədəniyyət, istər bəşəri, istər milli dəyərlərə söykənən insan övladı olaraq cəmiyyətə addım atacaqlar. Onların, belə deyək, Ulu Öndər Heydər Əliyevin mən tələbə vaxtı eşitdiyim bir sözünü canlı şəkildə yadımda saxlamışam. Təhsil millətin gələcəyidir və sabahın Azərbaycanı siz gənclərin çinləri üzərində qurulacaq. Və bugün doğrudan da o gənclik sabahı qurmaq üçün məktəbdən həyata atılırlar. Universitet, ailə, iş, çətinliklər və sıxıntılar onları gözləyir. Bəlkə indiyə qədər fərqində olmayıblar. Uşaqlar mənə eşidirlər, burada onun siniflərimiz də var. Amma bizim həyat tərzimiz və dünya elə bir formada formalaşıb ki, biz çətinliklər ilə üzləşə-üzləşə, döyüşə-döyüşə, sinə gərə-gərə formalaşırıq. Çünki dəmir nə qədər yaxşı döyülsə, onda yaxşı qılınc və yaxşı bıçaq olar və kəskin olar. Və bunların bu düşüncələri baxımından ümid eləyirəm ki, biz ailələrimizin qabağında götürdüyümüz öhdəliyi alnasıqlığı ilə belə deyək, yekunlaşdırırıq. Yaxşı 11-lər idilər, çox ərköyünü idilər, çox nazlı idilər, bizi yaxşı mənada boğaza yığdılar. Onlarla vidalaşmaq çətin olacaq, çox çətin olacaq. Çünki bəlkə bütün enerjimiz, bütün gücümüz, bütün həvəsimizi onların üzərində sınadıq. Həm laboratoriya sıçanı oldular bizim üçün, həm də bizim arzularımızın həyata keçirilməsi üçün onların üzərində çox belə çalışdıq. Hətta indiki onlardan Humay adında qızımız bir gün mənə dedi ki, ay müəllim, niyə bütün işləri elə 11-ləri eləyirlər, bəs biz? Amma zamanı var və gələn il siz başlayacaqsınız bu proseslərə. Onların universitet yolunda uğurlarını gözləyirik, onların xoş xəbərlərini gözləyirik və ümid eləyirəm, hər birimizi sevindirəcəklər, həm ölkəmizə, həm də dünyamıza layiqli övlad olacaqlar. Bunu bacaracaqsa, bacardıqsa nə mutlu bizə, kiçik zəhmətimiz çəkdi bir insan yetişdirməsində nə xoş bizə. Və mən Hədəf Liseyinin komandasına təşəkkür eləmək istəyirəm. Gördüyünüz səhnədə icraçı direktor Aytan xanımla, direktor Mavini Nuru müəllimlə, drama müəllimimiz Cavad bəydən, Cavad Nurdan başlamış. Bütün heyət Püstəxanım müəllimə, yəni bir neçə aydır ki, bu işin baş tutması üçün gecə-gündüz çalışıblar. Və əslində uşaqlara onun mesajını vermək istəyirik. Məktəb, şagird, ailə həmişə bir yerdə olmalıdır. Çünki onlar da bu səhnədə o uşaqlarla bərabər rol aldılar, onlarla bərabər bir oynadılar, əyləndilər və belə deyək, onların yanında olduğunu göstərmiş oldular. Ümid edirəm, bu onlara bir mesajdır. Sabah gələcəkdə bir iş sahibi olacaqlar, bir yerdə rəhbər olacaqlar, bir ailədə başçı olacaqlar. Hökmən bu tip addımlar onların həyat tərzinə yön verəcək addım olmalıdır. Və mən sizlərdən xahiş eləyirəm, 11-lərin alqışını sonraya saxlayacaq, amma bu tədbirin ərsəyə gəlməsində bu müəllim heyətinə xüsusi bir alqışlarımızı göndərək. Təşəkkürlərimi bildirirəm. Çox sağ olun. Yəqin ki, yekunlaşdırma qərəfəsindədir. Proqramı mən pozmuyum, həmişək kimi. Yenə əyləşirəm yerimə, sonrasında isə Cavad bəy özəl eləmiş olacaq. Elə bilirəm, belə olmalı idi. Çox sağ olun, xoş gəlmişsiniz. İndi isə alqışlarınızla səhnəyə. 11-ciləri təbrik etmək üçün Hədəf STEM Liseyinin Nəsimi filialının icraçı direktoru Hüseynova Aytən xanımı dəvət edirik. Xoş gördük sizləri, hörmətli qonaqlar.
əziz valideynlərimiz, dəyərli valideynlərimiz, əziz müəllimlərimiz bizim dəvətimizi qəbul edib, bizim tədbirimizdə bizlərlə birgə, balalarımızla birgə, bala birgələrimizlə birgə bu xoş günümüzü birlikdə keçirdiyimiz üçün hər birinizə təşəkkür edirəm. Təşəkkür edirik komanda adından. Çox həyəcanlı və duyğulu anlar yaşanır hazırda. Mən özüm şəxsən çox həyəcanlı və duyğuluyam. Çox danışa bilməyəcəm bəlkə də. Amma yenə də hər birinizə təşəkkür edirəm. Bu 3 ilimiz, bilirik, Hədəf Liseyinin 3 yaşı var, 4 yaşımız olacaq. Və bu 3 il dövründə bizim 11-lərlə çox xoş günlərimiz olub. Çox belə deyək, yadda qalan xatirələrimiz olub. Onlarla həm sevinmişik, həm kədərlənmişik, həm əsəbləşmişik. Xatirələrimiz həddindən artıq çoxdur. Əsəbləşəndə bir-birimizin yanında olmuşuq. Biri od olanda birimiz su olmuşuq. 27-si aprel günü bir addım daha çox böyümüşük və daha çox bir-birimizə sarılmışıq. Mehribanlığımızı görmüşük. Dediyim kimi, çox duyğuluyam, çox danışa bilməyəcəm. Dünən elə son məşqlər zamanı deyirəm ki, yəni Hədəf Liseyinin bir ailə mühiti olduğunu göstərmək üçün bu misalı çəkmək istəyirəm. Deməli, sözə qulaq asmırlar, artıq onlar da yorulublar, qınamır, hamımız yorulmuşuq, axşam saatlarıdır. Deyirəm, bircə bu üç gün gəlsin, sizin üzünüzü mən daha bir ay görmək istəmirəm. Gülsümlə, Nəzrin, müəllimə, bu necə? Biz universitetə qəbul olan kimi buradayıq. Hətta kafedralarını da müəyyənləşdiriblər, yerlərini də müəyyənləşdiriblər. Nurlan dedi ki, mən CEO köməkçisi olacağım. Mən dedim, mən CEO burada qalsa, sağ qalsa bu günləri gəlib köməkçi olacaqsan. Yəni, həqiqətən xoş günlərimizdir. Mən bir daha komandaya, valideynlərə, hər birinizə təşəkkür edirəm. Həqiqətən zəhmətləri çox oldu. Müəllimlərin, sinif rəhbərinin xüsusilə, təşkilatçımızın hər birinə dönə-dönə təşəkkür edirəm və onlara bol şans, inanın ki, uğur onlarladır. Çünki onlar hər tərəfli bilgə insan yolundadırlar. Bunu biz sizə əmin edirik. Hər biri bizim üçün çox dəyərlidir və xoş sədalarını, uğurlarını hələ eşidəcək. Təşəkkür edirəm, çox sağ olun. Kitab oxuyarkən boş vaxtının olduğunu düşünüb, başqa kitab oxuyan, bu vaxt səsli kitaba qulaq asan, Gülsümü səhniyə dəvət edildi. Gülsümü təbrik etmək üçün isə Şəmil müəllimi bir daha səhniyə dəvət edildi. Gülsüm olacaq. Gülsümlə inadını bu gün tanıştırıram. Ona görə biraz sevdikləşdim. Niyə Gülsüm olacaq? Onun da yəqin ki, bilirlər və 300 maksimum baldan 289 bal toplayaraq liseyimizin birincisi olmuşdur və bizim üçün fəxirdir. Gülsüm Bilgə papağını haqq eləmişdir. Təbrik edirik. Bunu mən deyim burada hökmən Gülsümün geyindirilməsi ərəfəsində. Sağ olsunlar şagirdlərimiz bizi başa düşdülər, balabilgələrimiz bizi başa düşdülər. Çünki bizim də bir milli dəyərlərimiz var, bizim də özümüzə məxsus geyimimiz, düşüncəmiz, həyat tərzimiz var. Mantiya geyilir məzun günlərində. Düzdür, məktəbdə olmur, adətən ali məktəblərdə olur, amma bu ənənə gəlib, hətta birinci sinflərdə geyirlər. Biz də düşündük ki, Mantiya əvəzinə biz onlara milli geyimimizin ardan meydini daşıyan bilgə geyimi olaraq müəyyənləşdirdik. Bilgə Kahanın geyiminə bənzətmək çalışdıq. Həmçinin də bayaq... Sən də olur.
Həmçinin də bilgə geyimi və bayaq gördüyünüz kimi bilgə papaqları mantiyanın papaqlarını əvəz elədi. Düzdür, uşaqlar bunu çox çətin qəbul elədilər. Bombirlər yox, burada aşağılar bəzən etiraz edirlər. Amma bu bizim özünüz məhdudumuzdur. Biz papağa dəyər verən bir millətik, kişinin papağı və onun namusu beyrəti anlayışında. Bu papaqları göyə atmayaq. Bu papaqlar bizim üçün müqəddəs və kutsaldır deyib. Son anda belə onun o məzun törəninin əlaməti olaraq papaqlar göyə atılmasını qollar üzərində qoyulsun və saygı duruşu göstərilsin. Bu baxımdan belə bir konseptlə çıxdıq. Yəqin ki, yavaş-yavaş geyimimiz təkmilləşəcək, papaqlarımız təkmilləşəcək. Amma ilk addımımızı atdıq deyə. Düşün, sən təbrik edirəm, uğurlar arzulayıram. Mən deyəsəm, burada durmalıyam, sonra ki, prosesi davranıram. İndi isə səhniyə Gülsümün təbrik etmək üçün Hədəf Sistem Liseyinin Abşeron filialının icraçı direktoru Hüseynov Cahid müəllimi səhnəyə dəvət edir. Mən Gülsümün timsalında bütün 11-cilərimizi təbrik edirəm. İmtahan nəticələrindən, universitet nəticələrindən asılı olaraq hamınız bizim üçün dəyərlisiniz, hər zaman sevəcəksiniz. Baxışı ilə 144 nəfəri, hətta 144 min nəfəri susduran Firuzə səhniyə dəvət edir. Firuzəni təbrik etmək üçün isə Nəsli Piranın təlim-tədris işləri üzrə direktor müavini Səfərova Püsəxanın müəlliməni səhniyə dəvət edir. Səfərəvə oğlunu səhniyə dəvət edir. Gözləri yolda qulağı səsdə qalmış Tuncayın bir gün intizarının sona çatacağına əminim. Tuncay hədəfin mühəndisi kimi gələcək illərdə də aramızda olacağına söz verir. Tuncayı təbrik etmək üçün isə səhniyə Nəsimi filialının təlim tədris işləri üzrə direktor müavini Abdullayev Nuru müəllimi səhniyə dəvət edir. Firavandan arzuluyuram. Uşaqlar, hamınıza böyük gələcəyə arzuluyuram. Şamil müəllim. Bu bir il ərzində bu liseydə onun şahidi oldum ki, böyük əziz nəsinə dediyi kimi, qoyun heç olmasın məzardaşımız, bir məktəbin bağçasına dəfn etsinlər bizi. Uşaqlar qaçsın üzərimizdən o yana, bu yana. Eşk olsun hamınıza. Doğrudan e, sözlərinə yeni nəfəs gətirən Sadıqova Fidan Elçin qızını alqışlarınızla səhniyə dəvət edirik. Fidanı təbrik etmək üçün isə
Abşeron filialının təlim-tədris işləri üzrə rektor müavini Mürşidova Fatimə xanım səhniyə dəvət edir. Qoyub dərsə gələn Nəbi və Laman Sona Sənan qızını səhniyə Alqışlarınıza dəvət edin Ləmanı təbrik etmək üçün səhniyə Nəsimi filialın 10.000 sinif rəhbəri Şalə Səfərliyevanı səhniyə dəvət edin Həyatda hər şeydən narazı qalan, hər şeyə etiraz edən. Şükürlü Şükran, Ertan oğlunu alqışlarınızda səhniyə dəvət edin. Ertan, Şükranı təbrik etmək üçün isə Nəsimi filialının Azərbaycan dil ədəbiyyat müəllimi Hüseynov Nizami müəllimi səhniyə dəvət edin.